Siz Davadov, Zavallı kənd sakini. Buyurun. Vallahi biz dövlətdən razıyıq. Elə də narazılığımız yoxdur. Bir bizim qaz sahəsində elə bir şey hal-hazırda vətəndaşlar hamısı 25 qəpikdən qazın pulunu ödəyirlər. Ona görə dağ ərazisi ilə, aran ərazisinin limit düzgün qurulmayıb. 1200 kub yandırandan sonra biz 25 qəpikdən pul ödəyirik. Narazılığımız belə şeydən ola bilər. Yolumuz var Allah'a şükür. Su müvəqqəti su indi olsa suumuz var. Cəmaatın maddi rifahını yaxşılaşdırmaq üçün, odun ocaq eləmək üçün gərək qazın limitini biraz qaldıralar ki, biz də ondan istifadə edə bilək. Qalan narazıçılıq yoxdur. Dövlətimizdən də razıyıq. Allah dövlətimizin rəhbərinə də can sağlığı versin. Bəli, indi deyir, təzə evdən maaşlar zaten pensiya qalxacaq. İndi qalan şey razıyıq hələ ki. Kəndin deməli işıq xətləri ilə bağlı işıqda bir problem yoxdur ki? Yox, burada hal-hazırda Zoğalıq kəndində işıqda problem yoxdur. Düzdür, avariyyəli xətlərimiz var. İndi onlar da yəqin ki, gələcəkdə düzələr. Kəndin rəhbərliyi ilə münasibətiniz necədir? Rayon rəhbərliyi ilə, kənd rəhbərliyi ilə sizləri eşidirmi? Müraciət edəndə normal qəbul edirlərmi sizi? Normal qəbul edirlər, narazıçılığımız yoxdur. Heç nədən narazı deyil. Bax, son qiymət artımları oldu ölkədə, bəli, hər şeyin qiyməti artımı çoxdur. Necədir, çox... təsir edilmiş sizə? Bəli, indi əksər adamlar da kəndçi adamlardır, malqarlıqla, taxılçılıqla məşğuldur. Ona hamı pensiya almır, dolanırlar da, hani, gelir. Başqa hökumətə nə müraciətiniz, rəsmi qurumlara nə müraciətiniz, nəyin necə olmasını istərdiniz? Bəli, bundan da yaxşı yaşayış... Tərzi bundan da yaxşı olsa, əlbəttə yaxşı olar. Təşəkkür edirəm. Sağ olun.